Xətai rayonunda ötən ay Fövqəladə Hallar Nazirliyi tərəfindən tikintisi növbəti dəfə dayandırılan obyektdə yenidən işlərə başlanılıb. Bu barədə Qafqaz İnfoya ərazidə yaşayan Şirvani küçəsi 1-in sakinləri məlumat veriblər. Tikintisi qadağan edilmiş obyektdə yenidən işlərin həyata keçirildiyini bildirən və görüntüləri təqdim edən sakinlər həyətdə olan tikilinin rəsmi sənədlərlə qanunsuz olmasına bildirilməsinə baxmayaraq, günün müxtəlif saatlarında, xüsusilə gecə vaxtı ərazidə tikinti işlərinin görüldüyünü qeyd ediblər. Şikayətçilər əraziyə xeyli tikinti materiallarının gətirildiyini də bildirirlər. Thank you.